futbolçuyum. Dinamo Kirabat'da oynamış. Kirabat Dinamo, indi Gəncədir. O boyda şəhəri affa 50 peçinə 0. Ondan sonra Tozu 50 0. Sumqayıtı 50 0. Çünki niyə? Atalar yaxşı deyir qızım. Çörəyi ver çörəkçiyə birini də artıq. Affada oynan topla. Topla sarı bilmir, seçə bilmir. Uşaq futbolunu burada tam məhv eləyib. Tam məhv eləyib, qumar eləyib. Topaz Premier Liqası. Qumar Premier Liqası. Ona görə Afada oyuqturan Rövnaq Abdullayevin 178 dənə vəzifəsi var.